Da qeyd edirəm. Bugün Azərbaycanın ən güclü müxalifət partiyası bizik. Siz Əli Kərimdən güclüsünüz mü yani? Biz onlardan da güclüyük. Ciddi soruşuram. Təbii siz. Yox, bu bilirsiniz, bu söz gəlişi deyilən söz deyil. Mən sorğu təklif edirəm. Zaten dünən sizdə sorğu qoyulmuşdur. Siz elə ona baxa bilərsiniz. Hansı partiyanı, hansı lideri daha güclü hesab edirsiniz? Əli Kərimli, Tural Abbaslı. Xahiş edirəm onu təcili çat bölümünə qoy və mən nəticələri. Hansı partiyanı, hansı lideri daha güclü hesab edirsiniz? Əli Kərimli 31%, Tural Abbaslı 69%.